içmişəm. Bu nə vaxta qədər belə olacaq? Şamaxıda baş verən torpaq uçqununun qarşısını almaq mümkün deyil. Son bir həftə ərzində hektarlarla torpaq sahəsi sürüşməyə məruz qalıb. Şəhərin aşağı Məmməd Ağğa küçəsində 2 hektar sahənin sürüşməsi nəticəsində 7 ev təhlükə altına düşüb. Mənim evim hətta 1 nömrəli sürüşmən zonasında, elə bil 1-ci bir, nömrəli, 1 nömrəli evdə. Şamaxı üzrə. Evdə dayanırsan, elə bil ki, taxta vurmuşuq evə. Taxtanın səsi yavaş-yavaş görünür çə taxta şıkışık eliyir görürsən ki sürüşürdə nəsa hiss eləyirsə Sözgedən ərazidə iki evin daş aşar uçub həyət yanı sahələrdəki yarğanlar gündən-günüə genişlənir ev sahibləri gecənə öz evlərində keçirməyə belə qorxurlar evlərin bünövrəsinə zərər vuran uçqun dağıntılara səbəb olub sürüşməyə səbəb olan qurunt suları isə evlərin zirzəmisinə dolub ev sahibləri zirzəmiyə dolan suyu nasoslarla təmizləməyə çalışır öyünçü dolub sonra Bu natovarlar da həmsfartdı, böyük yaman gündədir. İstihata axıb gedir də, elə bir çərçün axıb gedir. Öyün altından su çıxır. 5 gündən bir, 3 gündən bir su vururuq bayıra. Evlərdəki çatlar getdikcə artmaqdadır. Artıq iki ailə təhlükə səbəbindən evini tərk edib. Sürüşmənin vurduğu zərərlə bağlı lazımi qurumlara xəbər verilsə də, hələlik problem öz əllini tapmayıb. İlqara Şəröxoğlu, Rəşad Aydın, Cavanşir Seyvədinovlu, Şamaxı. Məncə.